Sen buradan ne inirsin? Buradan geçirdim. Tesadüfen bizim kapıdan geçirdin. Ha. Ben geldim. Elemen de getirdim. Onsuz da hayat da evde yoktu. Başa düşmedim. Diyorum hayat da evde yoktu. Gülçen, bu ne yalandı danışırsan? Yalan danışırım ha? Elbette yalan danışırsan. Sen gınam Rami. Hansı katil öz günahın boynuna var ki? Kızım, anana şer atırsan. Besti de besti. Bilirim, başa düşürsen bilirim. Niye öldürdün hayalen ha? Ya niye de niye? Ama buna göre de, elediğin her şeye göre cevap vereceksin. Elediğin her şeyin cezasını çekeceksin. Yaxşı. Bəs bunu mənə niyə demirdi? Nə bilim. Yəqin qorxub ki, qəbul eləmərsin. Ləman, çox sağ ol ki, gəldin. Çox sağ ol. Dəyməz. Ne eləmək istəyir, mənim başım çıxmır. Nə istəyir, ümumiyyətlə? Neçə ildi yanında işləyirsən? Hələ başa düşməmsən? Düşmüşəm, düşmüşəm. Əmr verməmişdən öncə səbəbini öyrənirəm mən. Mən də soruşdum. Cavab? Cavab? Sən işinlə məşğul ol. Başqa heç nə. Onda belə eləyək, sən işinlə məşğul ol. Mən sənə bir xəbər verərəm. Nə vaxt? Xəbər tapan kimi xəbər verərəm. Narahat olma. Yaxşı. Götürmək ola. Götür. Son zamanlar dilənçilər yaman qapımı döyür, gəldi, peçəniyə verdim, getdi. Normal dər şey. Yaxşı. Mən sənə dedim də, hə? Yox, əlbəm min özüm cəbəllir yazar. Ha, yaxşı, yaxşı, yaxşı oldu. Niyə inanmırsan mənə? Mənim heç bir günahım yoxdur. Çox adam belə deyir. Amma gərək əvvəlcə sorğu sual olmasan, ondan sonra hər şey bilinəcək. Mən nə lazımdırsa demişəm. Amma mənə elə gəlir ki, çox şey deməmsən. Hazırlaş, birazdan çıxırıq.
Ne yaxşı ki gelmişsin. Bacımı görmeye gelmişim. Bunlar hamısı bahanedir. İndi əsl səbəbin idi. Başıma gələnlərin hamısından xəbərim var. Hamısından. Hamısı deyəndə ki, İki evladı yetirmişsin. Bunu biləndə her şey bilmiş kimi oldum. Mən öz uşaqlarımla sevincimi de, gülüşümü de yitirmişim. Bu çok ağır dertti. Ben seni başa düşürüm. Yaxşı. Uşaqları öldürən o şərəfsiz hardadır? Bilmirəm. Hiç onu görmək də istəmirəm. Sən görməsən də olar. Mənim onu görməyim çox vacibdir. Eşidirsən? Bilmirəm hardadır. Yerini dəqiq bilmirəm. Həyat? Həyat, nə olub, sən yaxşısan? Yaxşıyam. Namiq dədə evdə yoxsan? Yo, evdeydim. Yəqin içəridə olmuşam. Ona görə görməyib. Ona görə görməmişəm yəqin. Adını Səbinə qoymuşsan? Hə? Təki baxdı oxşamasın. Gözləri oxşayır. Düzdə oxşayır. Amma o gözlər deyil. Çünki elə gözlər ancaq mənim Səbinəmdə idi. Yaxşı. Bir şeyləri yadına salma. Qanın qaralmasın. Düzdür. Səninkilərdən nə xəbər var? Bugün sabah təyinatı çıxacaq. Gözləyirik də. Görən hara verəcəklər təyinatını? Bakıya. Lap yaxşı. Nə yaxşı oldu. Qulaq səyət. Sən yaxşısan? Hə, yaxşıyam. Həmişəki kimi çox yaxşıyam. Dəqiq. Adam öz həyat yoldaşının yanında necə olmalıdır?
Mən gedim. Gülşen. Gülşen gələ bilərəm. Gəlmə desəm gəlməyəcəksən? Gələcəm. Bəs ona niyə soruşdun? Qızım. Canım mənim. Səndən xahiş eləyirəm. Xəyali məsələsi qoy aramızda qalsın. Yəni, deməli boynu alırsan, hə? Yox. Bəs ona nəyi deyirsən ki, aramızda qalsın? Qızım, başa düş. Məni istəməyənlər, düşmənlərim çoxdur. Eşitsələr, qısas alacaqlar. Üstümə şər atacaqlar. Sən əri bitirdin, qızı bitirdin, bəs eləmədi. Öz qızın yaşlı insanı necə öldürə bilərsən sən? Ağlına gələni danışma. Öz qardaşın qızını necə öldürə bildin, hə? Onun uşaqlarını necə yetim qoya bildin? Rəşadə görə idamsə? Rəşad əldə eləməyə görə. Elə bilirdin ki, xəyalən öldürən kimi Rəşad qaçaqca gələcək də sənə. Arzun rəyində qaldı. Ya! Çet. Mən niyə bura gətirmisən? Ağıllanmağın üçün. Burada ağıllanmaq olur? Düzünü desən, hər şey yaxşı olar. Neçə dəfə deyəcəm, mənim heç bir günahım yoxdur. Amma mən elə gəlir ki, yalan danışırsan. Şeydir, Ruslan, senden bir xahişim var. Buyur. Feride ile işin olmasın. Bağışla, xahişin yerine düşecek. Ben inanırım ki, düşmeyeceği. Necə belə rahat danışa bilirsin? Çünkü inanırım ki, mənim xayişim elə düşməyəcək. Yaxşı, mən səndən razı. Bəs bunu komandar müəllimə kim başa saladı? Heç kim. Elə. O necə o? Deyərsən ki, tapa bilmədim. Qulaq as, Teymur. Sən Fərdəni niyə bu qədər müdafiə edirsən? Səbəbi var. Səbəbini soruşma. Soruşma. Ruslan. Yaxşı. Oxusam, oxusam, krasav çıksam. Amma sən də mənim xahişim yerə salın. De gəlsin. Elə elə ki, Fərdən tapa bilməyim. Elə elə ki, heç kim tapa bilməsin. Əgər yerini tapsan, komandar müəllimin sözünü yerə salmaqdansa, sən xahişini yerə salasın. Yaxşı. Sağ olun. Sizinlə vacib işim var.
mənimlə danışmaq istəmirsən? Sən kimi adamla necə danışın, Fuad? Fəridə, belə eləmə. Hə. Bəs necə eləyim? Bəlkə sənə çox sağ ol deyim elədiyin hərəkətə görə, hə? Mən axı hardan biləydim? O sənin qardaşındır. Yəni bilmədiyin, tanımadığın adamı belə asanlıqla öldürə bilərsən, hə Fuad? Öldürmədim ki. Amma niyyətin oydu da, Fuad. Bir də sən o Teymuru yaxşı tanımırsan. O yaxşı adam deyil. Çoxları sən barədə də elə fikirləşir. Sən ki, məni yaxşı tanıyırsan. Düzdürsən, Fuad. Mən səni yaxşı tanıyıram. Amma mən Teymuru da yaxşı tanıyıram. Aleyküm salam. Ne lazımdı? Evin sıxatlarına bakmalıyıq. Niye? İşimiz budur. Bunun ne işti ki? Gel bakaq görək problem var ya yok. Problem yoktu. Yoktu onda gedər. Bakmalıyıq, bakmalıyıq. Problemin olduğunu olmadığını biz bildirəcəyik. Rami kimdi gələn? Heç hayatım var. Su xətlərinə baxmağa gəldilər. Hə, de keçsinlər içəri. Yaxşı. Yaxşı, keçin. Girmiş yerə. Geç də əsəbləşmə. Kameranı yerləşdirim, gedirik. Mənə də qoşdunuz özünüzə. Problem var idi? Xəttin birində problem var idi, düzəltdik. Ola bilər. Bağışlayın, siz narahat elədik. Narahat olmayın, hər şey yaxşıdır. Sağ olun, sağ olun. Gəlin. Sağ olun. Gəlin.
Ayşe. Ben seni böyle görmek istemiyorum. Axı ne olub sana? Hiç. Mamini fikirleşirim. Bilmem ne olub ki? Hiç ne olmayıb. Ama elədikleri... Gülşen, sen özün bilirsen ki... Benim anam da sağlığında... Ne kadar sevk işler görüb. Ama ne inanmıyorlar? Anadır. Murat. Sen anam adam öldürseydin... Sen ne yerdin? Bibim kimse öldürür? Ha? Yok. Yok. Yani... Adam öldürseydi bile... Sen ananı bağışlayardın. Bilmirəm. Bilirsən adam başına gəlməyib deyə heç nə deyə bilmir. Nasıl oldu? Ne olmalıdır? Neyse danışarsan sen. Yok. Susmak hakkımdan istifadə edirəm. Ne deyirəm? Bizim de gözlemeye vaxtımız çok değerli. Onsuz evvel axır bütün bildiklerimi danışarsan. Görürsən də Rəşadı, bacıva qarşı düz eləmir. Amma narahat olma. Mən sizi gözümdən qoymayacağım. Sizin xoşbəxtliyinizi öz xoşbəxtliyindən üstün tutacağım. Narahat olma. Mən yaşadığım uşaqlarını da sənə də qəbul edirəm. Biz bura niyə gəlmişik? Bugündən sonra burada yaşayacaqsan. Başa düşmədim, niyə? Çünkü kemanları sen aktarırsın. Yani aktarırsın. Tapsa öldüreceğim. Geç. Gel kızım, gel. Seninle işim var. İşidirim kızım. Öz kardeşi kızını öldüren adamın hele de ağzına kızım kelimesi almak ne gerbedi ha? Yaxşı. Bəsdi. De görüm niye gelmişsin? Bildiklerim hakkında bir karar vermişim. Onu demeye geldim. Toma. Hı? Bakı'da ne kadar kalacaksın? Ben kalmak için gelmişim. Gitmek için yok. Ben senin yanında olmak istiyorum.
sağ ol. Eylesin. Mən niyə çağırmışsınız bura? Sizi bura çağırmaqda bir məqsədim var. İstəyirəm ki, bilmədiklərinizi biləsiniz. Mən bilmədiklərim nədir ki? Heç bilmirəm necə deyim. Amma Rəşad, mən bunu səndən gizlədə bilmərəm. Xəyalə zəhərlənib öldürülüb. Bir şey alındı. Heh, kamerayı yerleştirmişti. Hər evli olan adam xoşbəxt olmur. Sənə aid olan əmanəti gətir. Dur, bala, dur. Mən istəyirsənsə, mənə görə çıx get burdan. Qızım. Ana, Nofər məni uşaqlarla qəbul eləyir. Bildiklər bitdi, get. Onsuz elə hər daşın altından o çıxırdı, hər işdə olur.